icma əsas ekspertdir. Memar əsas ekspert deyil. Əsas o mühiti yaratmaqdır. Mühiti yaradan da insandır. Sadəcə olaraq onu zövqlü, düzgün, proporsional və s. eləmək üçün memar lazımdır. Bizim o qədər ictimai zonalarımız var və məndə bir sual yaranır. Bəlkə də sizdə yaranmışdı nə vaxtsa. Nəyə görə ictimai zonalar daha çox tranzit zonaları kimi və yaxud gəzinti zonaları kimi istifadə olunur? Amma yəni toplantı, asudə vaxtı keçirmək və yaxud piknik eləmək, nə bilim, hansısa bir tədbir keçirmək hətta nəyə görə bu baş vermir? Mühiti yaradan, yeri yaradan, məkanı yaradan və onu yaşadan insandır. Və o, bu planlaşdırmada heç cür iştirak eləmir. İctimai məkan ümumiyyətlə nədir? İctimai məkan heç kəsə və eyni zamanda hamıya məxsus olan bir yerdir. Harda ki, insan özünü rahat hiss eləməlidir. Orada dincəlir, orada asudə vaxtını keçirdir, oradan hətta tranzit kimi də əlbəttə ki, istifadə edir. Amma onun əsas məqsədi hamıya rahat, hamıya əlçatan və hamıya faydalı olmağıdır. Bu kriteriyaların yaranması və onunla layihələndirmə prinsipi aparmaq üçün məsəl üçün yeni urbanizmdə iki üslub yarandı. Placemaking və taktiki urbanizm. Hər iki üslub əslində həm sakinlər tərəfindən yarana bilər, həm dövlət tərəfindən təkən oluna bilər. Məsəl üçün taktiki urbanizm, yəni hansısa bir taktikanı istifadə edərək hansısa bir dəyişikliklərə səbəb olmaqdır ictimai yerlərdə. Məsəl üçün dövlət tərəfindən o irəli sürüləndə hansısa bir böyük küçənin və yaxud böyük meydanın həllini tapmaq üçün müvəqqəti dəyişikliklər yaranır. Və onun əvvəlcədən sadəcə olaraq memarlar tərəfindən planlaşdırılanda cürbəcür problemlər oradan çıxa bilər və yaxud səhv qərarlar ola bilər və bu normaldır. Amma o xərcləri, o vaxtı boş-boşuna sərf eləməmək üçün həmin o taktiki urbanizm üslubu ortalığa çıxır və o imkan verir ki, tez bir zamanda çox ucuz materiallarla sadəcə olaraq yolu bəzi kənarlarında məsəl üçün hansısa bir müvəqqəti ya plastik, ya dibçəklər və yaxud beton fərq etməz. Hansısa sərhədləri müəyyənləşdirəndə ki, bu yer məsəl üçün maşınlar üçün bağlıdır və yaxud piyadalar üçün bağlıdır, fərq etməz. Sən eksperiment edirsən və eksperimentlər sənə hansısa ölçüləri verir və sən başa düşürsən ki, bu buna səbəb oldu. İqtisadi məsəl üçün baxımından bu səbəblər yarandı, texniki tərəfindən bu səbəblər yarandı. Onlar pozitiv və yaxud neqativ nəticə verməklə sən artıq qərarlaşdırırsan ki, nəyi dəyişdirəsən və necə dəyişdirəsən və ondan sonra artıq onun böyük büdcəsi gəlir və əsaslı layihələndirmə və s. O, məsəl üçün, dövlət tərəfindən irəli sürüləndə böyük miqyasda olan bir həllərdir. Kiçik və orta miqyasda isə sakin ortalığa çıxır və əsas odur. O təşəbbüs göstərə bilər, öz həyətini misal üçün dəyişdirə bilər, öz blokun qabağı, blokun içini, hansısa bir öz yerinin, iş yerinin ətrafını və yaxud hansısa bir ortaq icma ilə hansısa bir boş və yaxud istifadə olunmayan meydançanı cürbəcür təşəbbüslər var onun üçün. Misal üçün Azərbaycanda Salam Siymada, Bakıda böyük bir parkinq yeri var idi, hansı ki o boşaldı və o parkinqin yerinə bağça salındı, müvəqqəti bir səhnə quruldu, çox ucuz materiallarla, adi taxta ilə, kimsə hansısa köhnə stullarını gətirdi və belə-belə artıq insanlar toplaşdığı, insanlar tanış olurlar, orada mühazirələr, kino gecələri, konsertlər və s.
kimi tədbirlər görə bilirlər və görürlər. Eyni şeydə misal üçün Sumqayıt şəhərində Ertuğrul Alışbəyli 1-2 günlük iməclik keçirtdi. Sadəcə olaraq, yəni gördük ki, həyətdə heç nə baş vermir, amma həyətin potensialı çox böyükdür, yaşadığı həyətin. 3-4 dənə binadır və ortaq böyük bir həyətləri var, amma atılmış vəziyyətdədir, baxımsız vəziyyətdə. Yəni heç kəsi gözləmək lazım deyil ki, kimsə hansısa bir nə bilim bələdiyyə seçkisi olsun, kimsə gəlib mənə asfalt çəksin. Sadəcə olaraq yəni təşəbbüs görmək lazımdır. O sadəcə gördü ki, niyə də yox? Mən bir tədbir yaradım. Vaxt, tarix və s. elan etdi. Qonşulara çağırış ki, məsəl üçün evimizdə olan alətlərlə, kraskaları və s. yəni çıxıb bir təşəbbüs yaradaq. Və həmin gün hardasa 40 nəfərə yaxın insan gəlmişdi. Onlar məsəl üçün oturacaqları bərpa elədilər, futbol meydançası var idi, onu yenilədilər boya ilə, torpağı şumladılar, ağaclar əkdilər və s. Və sonrası gün gördü ki, bu uğurludur, yenidən tədbir elan etdi və artıq uşaqlar günü idi və uşaqları toplayaraq orada adi kraskaların asfaltda oyunlar fikirləşib çəkdilər. Yəni sadə bir şeylərdir. Hal-hazırda o ağaclara baxırlar, sulayırlar, hətta ondan sonra atışıb bir böyük şlanq alıblar. Yəni belə bir təşəbbüslər var. Amma bu da olmalıdır və ondan böyük də təşəbbüslər olmalıdır. Yəni sakin, memar və dövlət. Bu üç zəncir bir ortaq zənciri yaradır və misal üçün insan dedim nə edə bilər? Bir sakin, memar öz tərəfindən placemaking üslubu yaradır. Misal üçün 60-cı illərdə Amerikada avtomobillərin kəskin artırılması nəticəsində şəhər kollapsı baş vermişdi. Və bu şəhər kollapsını bir cür həll etmək yolu kimi böyük bir körpüləri çəkmək istəyirdilər, magistral yollarını, Manhattanı 2 yerə bölüb orada magistral körpüsünü çəkmək istəyirdilər və s. Onun memarı Robert Moses bu ideyanı təsdiqlətdirdi. Lakin jurnalist və aktivist Jane Jacobs bunun qarşısını kəsdi və placemaking üslubunu elə bil ki, ortalığa çıxartdı. O dedi ki, insanlar şəhərdə əsasdır və insan yönümlü şəhəri yaratmaq lazımdır və sakinləri nəzərə alıb ən öndə saxlamaq lazımdır. Hal-hazırda əslində Azərbaycanda 60-cı illərdə Amerikadakı kimi eyni vəziyyətdir. Küçələri enlilədirlər, səkləri balacalaşdırırlar, bəzi yerlərdə ümumiyyətlə ləğv edilir. Yəni insan piyadalaşma ümumiyyətlə sıfıra dönür və s. Və bu problemlərin həlli kimi placemaking üslubudur, hansı ki sakini, insanı əsas kimi görür. Və onun əsas prinsipi odur ki, icma əsas ekspertdir. Memar əsas ekspert deyil. Memar sadəcə olaraq o icmanın, sakinlərin ehtiyaclarını bilməkdir, toplamaqdır və düzgün artıq professional şəkilə gətirməkdir. Yəni dizayn burada əsas deyil. Əsas o mühiti yaratmaqdır. Mühiti yaradan da insandır. Sadəcə olaraq onu zövqlü, düzgün, proporsional və s. eləmək üçün memar lazımdır. Və yaxud o şəhər dizayneri, ya urban dizayner. Bu bir prosesdir. Bu bir yeri dizayn eləmək üçün dizaynı bitirmək olmur. Sən sadəcə olaraq onun prosesini yaşayırsan. Placemaking üslubu hal-hazırda Azərbaycanda heç cür tətbiq olunmur və inanıram ki, bu yeganə bir çıxış yoludur və bu mütləq, yəni biz buna gəlib çıxacağıq.
Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.